Gürcüstan müxalifəti oktyabrın 26-sında keçirilən parlament seçkilərinin nəticələrinə etiraz olaraq kütləvi aksiyalar keçirir. Müxalifət iddia edir ki, seçkilərdə kütləvi saxtakarlıq olub və 300 minə qədər səs oğurlanıb. Prokurorluğun saxtakarlıq iddialarını araşdırmağa başladığı və bu iddia ilə çıxış edən ölkə prezidenti Salome Zurabişvilinin də sorğu suala çağrıldığı bir zamanda ölkədə qeyri-müəyyən vəziyyət davam edir. Gürcüstan Mərkəzi Seçki Komissiyasının məlumatına görə ötən həftə sonu baş tutan seçkilərdə Gürcü Arzusu Partiyası səslərinin 54%-ə qədərini qazanıb. Parlamentdə digər yerlərin 38%-ini isə 4 müxalifət partiyası bölüşür. Müxalifət partiyaları seçicilərin rüşvətlə ələ alınması hallarını əsas gətirərək parlamentə girməyəcəklərini bəyan edib. Onların tələbi beynəlxalq nəzarət altında yeni seçkilərin keçirilməsidir. Seçkilərdən narazı tərəflər prosesə Rusiyanın müdaxiləsi olduğunu da istisna etmirlər. Gürcüstandan ekspert Zurab Batyaşvili deyir ki, bu seçkiləri əslində cəmiyyət üçün Qərb və Rusiya arasındakı seçim kimi qiymətləndirmək lazımdır. Onun sözlərinə görə indiki vəziyyətdə Qərbin Gürcüstandakı proseslərə reaksiyası bir çox amillərdən asılıdır. Şimdi nə söyləmək çox zor, çünki buradakı şimdi süreci bilmiyoruz. Yani eğer bu seçimi yurt dışından kimse tanımıyorsa o zaman demek ki hükümeti de tanımayacak. O zaman demek ki Gürcistan'daki bir boşluk, bir vakum olacak iktidar anlamında. Tamam, şimdi mevcut iktidar iktidar olduğunu iddia etse de kimse onlarla görüşmese nasıl işler nasıl yürüyecek belli değil. Zaten yurt dışında ciddi sorunlar var mevcut iktidarın. Çünkü seçimden önce, iki hafta önce Gürcistan Başbakanı ABD ziyaretinde bulundu. Daha doğrusu Birleşmiş Milletler ziyaretinde bulundu. Orada kimse görüşmedi kendisiyle. Yani bu ciddi bir sorun. Bu sorun devam ederse Gürcistan nasıl bir şekilde ekonomi olsun, siyasi olsun, nasıl bir şekilde nasıl bir yol izleyecek belli değil. Zurab Batyaşvili deyir ki, Qərbin Gürcistanla bağlı nə qərar verəcəyi həm Rusiyanın Ukraynada apardığı işğalçı müharibənin gedişindən, həm də ABŞ-dəki prezident seçkilərinin nəticələrindən asılı olacaq. Gürcistanda 150 deputat yeri üçün mübarizədə seçki qanunlarına görə 5%-lik bariyeri keçən partiya parlamentə oturmaq haqqı qazanır. Parlamentin formalaşması üçünsə ən azı 100 deputat mandatı lazımdır. Hazırda Gürcü Arzusu partiyası 88 səslə liderlik etsə də, parlamentin formalaşması üçün digər partiyaların da mandatlarını qəbul etmələri lazımdır. Seçkini müşahidə edən ATƏT səsvermənin seçicilərin hədə qorxu və rüşvətlə ələ alınması və qutulara topa bültenlərin atılması halları ilə müşahidə edildiyini, lakin bunun nəticələri təsir edə biləcək miqyasda olmadığını bildirib. Ekspert Məhəmməd Məmmədov deyir ki, hazırda Qərb gözlənilən kimi sərt tənqidi yanaşma sərgiləmir. Əgər ciddi ixtişaşlar baş verməsə, hətta vəziyyət normalaşa bilər. Bu yerdə isə müxalifətin hadisələri düzgün idarə edə bilməsi önəmlidir. Ümid yaranmışdı ki, Gürcüstan Arzusunun son illərdə həyata keçirdiyi bu getdikcə avtoritarlaşan daxili siyasi xətt bir ortaq bir düşmən, ortaq bir rəqib yaradacaqdır ki, əhali bunun arasında, bunun arxasında mobilizasiya olacaq və belə deyək, onu qüvvədən salacaqdı. Amma biz o dərəcədə bir mobilizasiya görə bilmədik seçkilərdə. Ona görə mən düşünmürəm ki, hal-hazırda elə böyük bir dəstək var. Amma yenə deyirəm, əsas olan burada bir çox faktorların üst-üstə düşməsi olacaq ki, Gürcü Arzusunu belə deyək, yerindən tərpətsinlər ki, bu koordinasiya olmalıdır burada. Xarici Avropa İttifaqı və Amerikadan gələn təzyiqlər, sanksiyalar ola bilər müəyyən və digər belə deyək, təhdidlər Gürcü Arzusuna. Eyni zamanda daxildən belə deyək, bu insanların belə deyək, müxalifətin mobilizasiyaya gücü. Gürcüstan prezidenti seçkidən sonra nəticələri tanımadığını bildirib və insanları meydanlara səsləyib. O, heç kəsin ölkəsinin Avropa gələcəyini əlindən ala bilməyəcəyini deyib. Oktyabrın 30-da Avropa İttifaqının genişləndirilməsi ilə bağlı mətbuat konfransında çıxış edən səfir Pavel Herçinski Gürcüstanın üzvlük prosesinin dayandırıldığını söyləyib. O bildirib ki, Gürcüstan demokratiya yolundan və Avropa İttifaqı dəyərlərindən uzaqlaşdıqca ona münasibət də belə olacaq.